Bugün Vətən müharibəsi qəhrəmanları general-mayor Polad Həşimovun və polkovnik İlqar Mirzəyevin şəhadətə qovuşmalarının il dönümüdür. 2020-ci il iyulun 14-də səhər saatlarından başlayaraq düşmənin təxribat xarakterli hücumu nəticəsində Azərbaycan ordusunun general-mayoru Polad Həşimov, polkovniki İlqar Mirzəyev və həmçinin daha 5 hərbi qulluqçu şəhid olub. Bugün Vətən uğrunda şəhid olan qəhrəmanların əziz xatirəsi 2-ci Şəhidlər xiyabanında anılıb. Rütbəsindən, vəzifəsindən asılı olmayaraq insan içkisi, yaxın ata içkisi bir övlad üçün çox pisdir. Ələ xüsusdə ki, elə bir atanın 30 ildir həsrətində olduğu torpaqlar artıq bizim özümüzə qayıtdı. Ki, bu müqəddəs səfər aprel döyüşlərindən başladı, Tovuz döyüşlərinə qığılcım oldu 44 günlük müharibədə. Od kimi yandırdı düşməni. Əlbəttə biz şəhidlərimizlə qürur duyuruq. Düzdür, şəhid ailəsi olaraq içimizdəki yara heç vaxt sağalmır. Əksinə deyim ki, hər gün biraz daha artan yaradır. Polad Həşimovun yoxluğu hər gün biraz daha bizi ağrıdır, incidir. Amma eyni zamanda qürur duyuruq ki, Polad Həşimovun qoyduğu yolu onun zabitləri, əskərləri qətiyyətlə davam etdirdilər və torpaqlarımız bugün işğaldan azaddır.